Ümumdünya Səhiyyə Təşkilatının son statistikaları müxtəlif ölkələrdə koronavirusla bağlı yenidən həyecan təbii çalmağa səbəb olub. Baku.ws xəbər verir ki, dünya üzrə COVID-19-a yolxanların sayı 30 milyona çatır. Yolxanların sayına görə ABŞ və Braziliya hələ də liderliyini davam etdirir. Hindistan isə bu ölkələrin ardınca gəriləşir. Koronavirus yolxanlarının sayının kütləvi olması İsraildə karantin rejiminin yenidən tətbiq edilməsi ilə nəzərə alınıb. Avropada getdikcə COVID-19 virusunun daşıyıcıları artmaqdadır. Həm şimali, həm də cənubi Amerikaya görə mütləq rekordçudur. Ümumdünya Səhiyyə Təşkilatının açıqlamalarına görə, iki qitədə 14.7 milyondan çox insanın yoluxma faktı qeydə alınıb. Pandemiya ölkələri sərbəst və rahat addımlar atmağa imkan vermir. COVID-19 ilə bağlı Asiyada da çətin vəziyyət hökm sürür. Çin, Yaponiyada, Hongkonq və Cənubi Koreyada yoluxanların sayında artım müşahidə olunur. Bütün ölkələrə rəğmən təkcə İsrail ikinci dəfə karantinin sərtləşdirmə Daha doğrusu yoluxma sayına görə sərtləşdirmə tətbiq edir. İsraildə xüsusi məktəblər istisna olmaqla bütün təhsil ocaqları bağlıdır. Restoranlar, ticarət mərkəzləri, əyləncə məsələləri xidmətini dayandırır. Gəzinti yalnız evin yaxınlığında 500 metrdən çox olmayan ərazidə icazəlidir. Koronavirusla bağlı Avropa ölkələrində də vəziyyət acınacaqlıdır. Fransa da 12 sentyabrda gündəlik rekord yoluxma baş verib. 10.500 nəfər. Fransa baş naziri Şan Kasteks açıq şəkildə pisləşmə olduğunu bildirib. Və vəziyyətin bir neçə ay davam edəcəyini söyləyib, İngiltərədə isə bazar ertəsindən bəri altı nəfərdən çox insanın toplaşması qadağan edilib. Bu müayinənin sonundan bəri yoluxma sayı da əhəmiyyətli dərəcədə artım ələ gətirdir. Xüsusi karantin rejimi Avstraliyada da tətbiq olunub. Buna səbəb ölkədə pandemiyanın ikinci dalğasının başlamasıdır. Hökumət başçısı İsmail Yerlədə məcburi maskalar barədə xəbərdarlıq edib. İspaniya Avropada yarım milyonluq yoluxma rekordunu qıran ilk ölkə olub. İlın ortalarından bəri yoluxma artmaqdadır. 10 sentyabrda ölkədə COVID-19-a yoluxma 10 min nəfəri keçib. Belçika rəhbərliyi Çex Respublikasının paytaxtı Praqa şəhərinin epidemioloji baxımdan təhlükəli bölgələrinin qırmızı qrupuna daxil edib. Praqadan qayıtdıqdan sonra vətəndaşlar 2 həftəlik ev karantində qalmalılardır. Onlar yalnız COVID-19 üçün mənfi test nəticəsi təqdim edildikdən sonra bundan azad olurlar. Almaniyada 10 sentyabrdan etibarən Bu ağana epidemoloji baxımından təhlükəli bölgə olaraq qəbul etməyə başlayıb.